Yana göylerdedir şair hayalim. Ezelden hüdudu yoktur kemalın. Vaqif şehrinin zengin qafiyeleri, dilerevan oturan bu kelimeler sanki bir-birinin ardınca muncuq kimi düzülür. Dünyada kalacak yalnız yaradan. Vaqif Qarabağxanlığının idarə olunmasında nüfuzlu siyasi xadim kimi iştirak edib. Ancaq 1797-ci ildə Şuşa şəhəri ələ keçirilən zaman taleh sənətkarı Qacarın əlindən alsa da Qarabağxanlığını ələ keçirmiş Məhəmməd bəy Cavanşirin zülmünə məruz qoyur. Vaqif öldürülərkən evi qarət olunur, əl yazmaları da yandırılır və ya itir. Şair ömrünün sonlarında ağır, faciəli günlər yaşasa da onun dövrümüzə çatan əsərləri de olur. Yaddaşlara hopan, hafizlərdə, şeir dəftərlərində hifz olunan bu əsərləri indi də sevə-sevə oxuyurlar. Vaqif təxəllüsü ilə yaratdığı şiirlərdə şərq poeziyasının demək olar ki, bütün klasik formalarından istifadə edib. Yaradıcılığında əsas yeri qoşma janrı tutub. Onun durnalar, heyran olmuşam, toy adamları, sonalar kimi tel nazik və başqa şiirlərinə mahnılarda bəstələnib. Səməd Vurğunun Vaqif dramını və Ramiz Mustafayev isə eyni adlı operasını istedadlı şairə həsr edib. Bununla da kifayətlənmir ictimai siyasi xadiminin işləri, onun dilimizin formalaşmasında, qorunmasında, xüsusilə də qoşma və gəraylı janrlarının xalq dilində yayılmasında böyük xidmətlər olub. 1982-ci ildə Şuşada açılışı baş tutan Vaqif məqbərəsi ilə hər il Vaqif poeziyası günləri keçirilir. Ermənilərin Şuşanın işğalından sonra bu tədbir ürəyimiz istəyən kimi bir müddət keçirə bilməsək də 40 illik tarixi olan bu ənənəni yenidən yaşadırıq.